Bugün Demokratik Dəyişim Platformasının ilk tədbiri keçirilib. Tədbiri giriş nitqini açan hüquqşünas Əli Mustafayev platformanın məqsəd və məramını açıqladı. Ölkədə seçki sistemindəki problemlərdən danışan Əli Mustafayev şəffaf seçkinin olmamasının iqtidar-müxalifət münasibətlərində inamsızlığa gətirib çıxardığını vurguladı. O, ölkənin korrupsiyalaşmış oliqarxlar tərəfindən idarə olunduğunu qeyd edərək bildirdi ki, bütün bu neqativləri aradan qaldırmaq üçün bir nöqtədən başlanılmalıdır və bu nöqtə parlament seçkiləri olmalıdır. İlkin mərhələdə kiçik heyətlə keçirilən tədbirə növbəti mərhələdə siyasi partiya rəhbərlərinin və bu problemlərin həllinə töhfə verə biləcək şəxslərin dəvət olunacağı bildirildi. Demokratik Dəyişim Platformasının bəyannaməsi ilə tanış olan iştirakçılardan seçki eksperti Hafiz Həsənov çıxış edərək bildirdi ki, seçkilərdəki negativ hallar beynəlxalq təşkilatların hesabatlarında öz əksini tapır və bu da öz növbəsində Azərbaycanın beynəlxalq imicinə çox mənfi təsir göstərir. Qeyri-hökumət təşkilatları və vətəndaş cəmiyyətinin sıradan çıxarıldığını bildirən hüquqşünas Əli Babarızayev əlavə etdi ki, platformanın bəyannaməsində qeyd edilən bəndlər tətbiq edildiyi təqdirdə seçki sahəsində demokratikləşməyə nail olmaq olar. Bunu həyata keçirmək üçün isə mütləq maarifləndirmə işləri aparılmalıdır. Dərmi masada vətəndaş cəmiyyətinin nümayəndələri, seçki mütəxəssisləri və media nümayəndələri də iştirak edirdilər. Biz Azərbaycan cəmiyyətində bugün baş verən ictimai-siyasi prosesləri izləyən, müşahidə edən və əlbəttə bir cəmiyyətin bir fərdi olaraq, üzvü olaraq, olan şəxslər olaraq bir qurum təsis etmişik. Bu, Demokratik Dəyişim Platformasıdır. Bizim təşkilatımız Azərbaycanda əsas, yəni qoyduğu hədəflərdən ilk vacibi, öncəsi Azərbaycan cəmiyyətinin demokratikləşməsidir. Cəmiyyətin demokratikləşməsi əlbəttə seçkilər yolu ilə. Biz hesab edirik ki, bunun mexanizmi seçkilərdir. Və aydın məsələdir ki, seçki hakimiyyət orqanlarının təşkili üsuludur. Və biz hesab edirik ki, Azərbaycanda normal bir hakimiyyətin formalaşması, legitim bir hakimiyyətin formalaşması nəticə etibarilə cəmiyyətin indiki narahatçılığını aradan qaldırar, gərginliyi aradan qaldırar. Yəni, enində sonunda bütün dünyada bir demokratikləşmə prosesi gedir, demokratiyanın yəni genişlənməsi, yayılması prosesi gedir. Bu artıq Cənubi Qafqazda da gedir, Azərbaycan üçün də bu qaçılmazdır. Ona görə bütün siyasi güclərin iqtidarlı, müxalifətli, vətəndaş cəmiyyətinin və eləcə də cəmiyyətin digər təbəqələrinin istəyi odur ki, nəhayət bu ölkədə halal bir hakimiyyət formalaşsın və bu xalqın mənafeyinə, marağına xidmət edən və legitim olan bu hakimiyyət ölkənin problemlərini, köhlü problemlərini, deyək ki, Qarabağ problemini, xalqın rifah problemini daha doğru və daha düzgün, daha səmərəli həll edə bilər. Yəni, o baxımdan da biz hesab edirik ki, demokratiya bugün Azərbaycan dövlətinin də, Azərbaycan xalqının da xilasıdır, ən yaxın dostudur və ən doğru hədəfidir. Və bu demokratiyanın da gerçəkləşməsi üçün mütləq seçkilərin keçirilməsi, əlbəttə, biz hesab edirik ki, bu seçkilərin içərisində də ən əhəmiyyətli seçkilər, biz parlament seçkilərini hesab edirik və hesab edirik ki, qarşıdan gələn parlament seçkiləri ilə bağlı çox ciddi, belə deyək, nöqsanlar var, çatışmazlıqlar var. Xüsusilə də mən seçki qanunvericiliyində duram. Hesab edirəm ki, seçki qanunvericiliyindən çox ciddi dəyişikliklərin edilməsinə ehtiyac var. Söhbət orada deyək ki, komissiyaların təşkilindən tutmuş, seçki müddətinin uzadılmasına qədər, seçki qabağı təşviqatın doğru aparılmasına qədər, namizədlərin qeyd olunmasına və s. Yəni, burada bu məsələlər çox prinsipal məsələlərdir. Bu məsələlər qanunvericilikdə düzgün öz əksini tapsa, o halda artıq bütövlükdə cəmiyyətin o, belə də etimad etdiyi bir parlament formalaşa bilər və bu parlament əslində cəmiyyətin və dövlətin köhlü maraqlarını həll edib normal demokratik islahatları başlada bilər və nəticədə də bu hamının xeyri olar. Cəmiyyətə buradan hansı mesajı vermək istəyərdiniz? Cəmiyyətin bu sizin başladığınız bu işdə hansı rolu ola bilər? Bilirsiniz, cəmiyyət əslində bugün özü kifayət qədər ciddi mesajlar verir. Cəmiyyətin əhəmiyyətli bir hissəsi bugün narazıdır, gərgindir, seçki yolu ilə, sivil yolla, normal demokratik yolla dəyişmə ümidini itirir və onlar daha radikal düşüncələrlə fikirləşir. Əlbəttə, cəmiyyətin müəyyən bir hissəsi var, yaxud da siyasi qüvvələrinin müəyyən bir hissəsi var, hesab edirlər ki, elə indiki mövcud qanunvericiliklə bu prosesi davam etdirmək olar. Açıq, bunların hər ikisinə biz düşünürük ki, istər o radikal, yəni dağıdıcı xətt, inqilabi yol, istərsə də bu seçki imitasiyasını qəbul edən xətt, bunların hər ikisi səhvdir.
biz hesab edirik ki, doğru yol orta yoldur, qızıl yoldur. Yəni düzgün seçki keçirmək, qanunvericiliyə əsaslanan, obyektiv olan, xalqın iradəsini ifadə edən seçkilərlə dövlət hakimiyyət orqanlarının formalaşdırılmasına getmək. Mən hesab edirəm ki, doğru yol qanunun aliliyinə əsaslanaraq demokratik bir seçki keçirmək, dövlət hakimiyyət orqanlarını demokratik seçki ilə, xalqın iradəsi ilə formalaşan parlamentlə, dövlət hakimiyyət, yəni legitim olan orqanlarla dövlətin, yəni idarəçiliyini davam elətdirmək olar və bu da eyni sonuçda cəmiyyətdəki gərginliyin də qarşısını alar və yavaş-yavaş Azərbaycanda bir demokratik və bir rifah dövlətinin formalaşması mümkün olar.